Bir nəfər gəldi, imama dedi ki, Əmirül-Mömin nə dedi? Dedim, mənim atamın deyir, dəftərçəsinə baxırdım, atası dünyasını dəyişmişdi. Baxdım, gördüm ki, onun qeyd dəftərçəsində sənin aton Əbu Talib 80.000 dirhəm mənim atama borclu olub. Gəlmişəm onu almağa. Nasıl burada eyb yox? Yazıbsa, sən aton düz danışan kişi olub. Yazıbsa, mən də verirəm. Verdi. Getdi üstünə bir müddət keçdi, qayıtdı, gəldi, dedi, sağla, bağışla, dedi, nə olub? Dedi, sən demə, atam sənin atama borclu olub 80.000. Mən eləmişəm, sənin atam mənim atama borcluymuş. İndi belə çıxır ki, həm 80.000-i verməliyəm, mən ikinci 80.000-i verməliyəm. İmam buyurdu, validukə fi hillin. Aton ki, atama borcluydu, o halal elədim. 80.000 ki, aton atama borcluydu, o halal elədim, narahat olun. O ki, qaldı mən verdiyimə, vəlləzi qəbəstuhu minni, huvəllək. Da verdiyimizi də almarıq, o da sənin. Biz vermişik, almarıq. Əhl-i beyt bu cürdür.